الحمد لله الذي قدر فهدى والصلاة والسلام على سيدنا محمد وعلى آله وصحبه ومن والاه رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي اللهم لا سهل إلا ما جعلته سهلا وأنت تجعل الحزن إذا شئت سهلا وبعد تمالي كشن دفا بزهر دقالدخ Qava və qədər mövzusunun birinci bölməsində. İndi ikinci dərsə keçirik. Bu həmin dərsin deməli davamıdır. Dəlillərdən qavluhu ta'ala alimil ghaybi la ya'zubu anhu mithqalu zarratin fis semawati və la fil ardi və la asxaru min zəlikə və la akbaru illə fi kitabi mubin. Səbə 3-cü ayət. Bu da dəlillərdən biridir ki, Allah subhanahu wa ta'ala qeybin alimidir, onu biləndir. Onun elmindən heç bir şey yayınmır. Zərrə qədər olan bir şey belə yayınmır. Nə göydə, nə də yerdə. İstər bundan kiçik olan, zərrədən kiçik olan, istər bundan böyük olan. Hər bir şey kitabda yazılmışdır. Bu dəlillərdən biridir. Və qavlu ta'ala ya'lamu mə beynə eydihim və mə xalfəhum. O, məxluqatın gələcəyini və keçmişini bilir. Bu nəyə dəlalət edir? Allah subhanahu wa ta'alanın bilməsinə, əzəli və əbədi bilməsinə. Və qavlu ta'ala və indəhu məfatihul ghayb بلا يعلمها إلا هو غيبin açarları onun elindedir. Ondan başka gaybi kimse bilmir. Ve ya'lamu ma fi fil barri vel bahr ve Allah quruda ve denizde olan her bir şeyden haberdardır. Ve ma tasqutu min varaqatin illa ya'lamuha ve la habatin fi zulumatil ardi ve la ratbin ve la yabisin illa fi kitabin mubin. Yere düşen her hansı bir yarpak veyahut da ki yerin, torpağın zülmətində olan hər hansı bir toxum, istər yaş, istər quru, şübhəsiz ki, onun elminin çərçivəsindədir, yəni Allah Təalanın bilgisinin içərisindədir. Hər bir şey açıq bir kitabda qeydiyyata alınmışdır. Ən'am surəsi 59-cu ayət. O minət sünnə, indi də sünnədən dəlillər gətirək. Siz də bilirsiniz ki, bizdə dində 2 dənə möhkəm məstər var, kitab və sünnə. Bunlar ikisi də vəhiy adlanır. Kitab da, sünnə də vəhiydir. Sünnənin də vəhiy olmasına dəlil وَمَا يَنْطِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوحَى Allahın elçisi öz nəfsindən danışmır. Şübhəsiz ki, bu ona vəhiydir. Deməli, onun danışıqları da vəhiydir. Əhlüsünnə və cəmaət mütləq hər zaman bütün məsələlərdə kitab və sünnəni bərabər gətirməli və ona isnad eləməlidir. Və Allah subhanahu wa ta'ala Qur'anı qoruduğu kimi səhih sünnəni də qoruyur. Dəlil, inna nahnu nazzalna zikra və inna lahu lahafizun. Demədi ki, inna nahnu nazzalna al-Qur'ana. Az-zikra. Xatırlayan, biz onu göndərdik və onu qorumaq bizim boynumuzdadır. Və zikra sözün içinə sünnə də girir. Və həmçinin Allah subhanahu taala qeyd edir ki, biz sənə zikri nazil etdik litubeyyin lahum ma nuzzil ileyhim. Ki sən o xatırlayanı onlara bəyan eləsin deyə. Burada da sünnətə işarət var. Nəsə mövzudan çıxmayaq. Sünnədən dəlil hadis, hadisi Ali radiyallahu anhu, ennennabiy sallallahu alayhi ve sellem qal: "Ma minkum min nafsin illa wa qad ulima manzilaha min al-jannati wa nar və qeyruhum." Deməli, hədis Ali ibn Əbi Talibin hədisidir. Burada da işarət var. Onu sevənlər üçün ki, onun etiqadı Peyğəmbər sallallahu aleyhi ve sellemin və əhlüsünnə və cəmaatın götürdüyü etiqad eynidir. Nə deyir Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisində? Allah Rasulü belə söylədi. Sizdən hər birinizin cənnət və yaxud cəhənnəm mənzili artıq bilinmişdir. Aydındır. Yəni Allah Subhanahu taala bunu bilir. يؤمن أهل السنة والجماعة أن الله كتب في اللوح المحفوظ وهو الإمام المبين أهل السنة والجماعة onların etiqadı odur ki Allahu subhanahu ve taala her bir şeyi levh-i mahfuzda yazıp ve o birinci kitaptır ki Allah Teala orada her şeyi qeydiyyat alır. Cemi' ma sabaqa fi ilmihi mimma huwa kainun ila yawmil qiyama. Allah subhanahu ve taala levh-i mahfuzda her bir şeyi qeydə alıp bütün her bir şeyin hərəkətini, əşyaların, məxluqatın, özlərində, keyfiyyətini her bir şey yazıp. Deyə bilərsiniz ki bu da şeyi yazmaq mümkün nətər ola bilər? Elhamdülillah artıq elə bir zaman gəldi ki, balaca fleşkanın içində 300 min dənə kitab yazmaq olur. Barma boyda fleşkanın. Və sonra da təzə bir model çıxdı. Neçə megabaytlıq? 500 min megabaytlıq yekə fleşkalar. Neçədir onun qiyməti? 120 terabayt. Hə, adı nədir onun? Terabayt. Terabayt. Onun içində neçə dənə kitabxana yığmalıq? Milyondan yuxarı. Hə, kitabxana. Hər kitabxananın da içində minlərlə kitab var. Və o fleşkanı görənlər bilir ki, əl boydadır. O fleşka, ən böyük fleşkadır. Kompüterə qoşulur və içində milyonlarla məlumat yığılır. Milyonlarla. Yəni, Allah Teala subhanahu teala bizə bunu öyrətdi, biz insanlara. Və biz insanlar Allah Teala'nın verdiyi izni və elmi ilə onu kəşf elədik. Və əl boyda bir plasmas, dəmir parçasının içərisində milyonlarla kitabları yığa bildik. Bunu bizə öyrədən, bunu elə bilmir özü.
Subhanahu wa ta'ala. Bu onun için çok asandır. Aydındır, bu da misal. Yaxşı. Və demək, əhl-i sünnə vəl cəmaə itiqad edir ki, Allah-u Teala olacaq və olan hər bir şey artıq orada yazmışdır. İlə yevmül qiyamətə, qiyamət gününə kiminə olacaq, hamısını yazmışdır. Buna da dəlillər çoxdur. Kitabullahdan qavlihu ta'ala, ələm tə'ləm ənnəllâhı yə'ləmu mə fissəməi vəl ard. Məyər bilmirsiniz ki, Allah-u Teala göydə və yerdə nə var? Hər bir şeydən xəbərdardır. İnnə zəlikə fi kitab. Bunlar hamısı yazıdadır, kitabdadır. İnnə zəlikə aləllahi yəsir. Bunlar hamısı Allaha çox asandır. Əl-Həcc surəsi 80-ci ayət. Fə qavlu ta'ala və kulli şeyin əhsaynahu və kulli şeyin əhsaynahu fi imamin mubin. Yasin surəsi və kulli şeyin əhsaynahu fi imamin mubin. Allah subhanahu ta'ala bu ayətdə biz hər şeyi açıq aydın yazıda qeyd etmişik. Və kulli şeyin əhsaynahu fi imamin mubin. Yasin 12-ci ayət. Həmçinin sünnədən qalən nəbiyyü sallallahu aleyhi və səlləmə kətəballahu məqadirəl xalaiqi قبل أن يخلق السماوات والأرض بخمسمائة ألف سنة. الله سبحانه وتعالى hakkında Allah'ın Resulü böyle haber verir. Allah bütün her bir şeyin kaderini, bütün mahlukatın halaik, yaratılmışların hamısının kaderini, yerleri ve göğleri yaratmamıştan 500 bin yıl kabah yazmıştır. قال وعرشه على الماء. Ve sonra hadiste devam edilir Allah Resulü sallallahu aleyhi ve sellem ve onun arşı suyun üzerindedir. Bu sünnede onun ispatı. Kur'an'da da ki Hud suresi, düzdür mü? Allah subhanahu wa ta'ala dedi ki وكان عرشه على الماء. Onun arşı suyun üzerindedir. Bu hadisteki elhamdülillah İbn-i Battan'ın Fil İbane, İbane kitabında gelir. قال أبو حازم سلمة بن دينار التابعي معروف رحمه الله إن الله عز وجل علم قبل أن يكتب. Bu mübarek şahs سلمة بن دينار meşhur tabi böyle deyir. Fikir ne güzel deyir. Tarif edir demeli kaderi. Öz sözlerine tarif edir. Deyir. Hakikaten Allah azze ve cel yazmamıştan qabaq bildi. Biz demek geçen dersine götürdük. Kaderin mərhələləri. Birinci neydi? Bilmek. İlim. Sonra yazmak. Üçüncü soru meşi'e istemek. Dördüncü neydi? Yaratmak. Fikir verin. Tabinin de əqidəsi budur. Ne deyir? Tabin de kimine götürbe gideni? Sahabeden. Sahabede kimine? Allah Resulü sallallahu aleyhi ve sellemden. Dedi ki İnna Allah azze ve cel alime qable en yektub. Allah azze ve cel yazmamıştan qabaq bildi. Ve ketebe qable en yahluq. Ve yaratmamıştan qabaq da yazdı. Dört tane merhelen dörde bu kelamda artık var, düzdür mü? Rahimahullah. فَمَضَ الْخَلْقُ عَلَى عَمَلِهِ وَكِتَابَتِهِ Edir, yaratılış da ne üzerinde bina edildi? Yazısının ve bilmeyinin üzerinde bina edildi. Sübhanehu ve Teala. Yukarıdaki hadis, onun ünvanı kapsırdım. Hadis demeli İmam Müslim'in hadisidir. Elhamdülillah. Bu kelamsa yani İbn-i Battan'ın İbane kitabında gelip bulan ünvanı inşallah kapsırdım. Aslında yukarıdaki hadis İmam Müslim'in hadisidir. Elhamdülillah. Yaxşı. يَتَعَلَّقُ بِمَرْتَبَتَيْ عِلْمِ وَالْكِتَابَ اَنْوَعْ مِنَ الْتَقْدِيرَاتِ هو كالتفصيل تقدير العام وتقديرات هي دمالي شيخ صالح بن عبد العزيز السندي حفظه الله تعالى دير كتابه تقديرات لار يعني قدر لار قسم لار بولنر وار عمر قدر بير انسانين بتوي عمر قدر وار illik قدر وار gündelik قدر الله تعالى بير انسانا illik تقدير الير و aynı zamanda الله تعالى illik تقدير الير yazır. Ve aynı zamanda Allah Subhanahu Teala gündelik təqdir edir. İndi onun təfsilatı gələcək, çox gözəldir. Ət-təqdirul umri. Birinci nədir? Ömürlük təqdir. Və huwa təqdiru ma yecri alal abdi fi hayatihi və ila nihayati əcəli və ila masirihi və kawnihi şaqiyan aw sa'idan. Subhana. Ömrü təqdir nədir? Allahu Teala'nın hər hansı bir quluna yazdığı təqdirdir ki, onun həyatı o təqdir üzərində axır ta ölənə kimi. Və bu təqdirin içərisində onun xoşbəxt və bəddət olması və ruzisi və yazısı hamısı var. Bu ömürlük təqdirdir. Və dəllə aleyhimə xarracəhu şeyxani min hədithi ibn-i Məs'udin ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə həddətəhum fəqar innə əhədəkum yücmə xəlqəhu fi batni ummihi 40 yevmə. Buna da dəlil İmam Buxari və Müslim ümmən şeyxan sözü var. Şeyxan, iki şeyx. İki şeyx hədis elmdə deyiləndə kim nəzərdə tutulur? İmam Buxari Müslim. Sahabələr içərisində şeyxan deyiləndə kim nəzərdə tutulur? Abu Bakr Umar. Aydındır. Hədis elmində, isnad elmində Şeyxan çıxartdı bu hədisi. Kim nəzərdə tutulur? İmam Buxari, el-Müslim. Aydındır.
Həmçinin onların ikisinə deyirlər mutafaqun aleyh, iki nəfər ittifaqı. Bu onları tanımaq üçün məşhur ləqəblərdir. Hədis elmində aydındır. Yəni buna da dəlil Şeyxanın çıxartdığı İbn Məsudun Peyğəmbər sallallahu əleyhi və səlləmin rivayet etdiyi hədisdə Allah Rəsulü belə buyurur. Sizdən hər hansı birinizin yaratılışı, xilqəti ana bətnində 40 gün içərisində cəm olunur. Ona görə sizdən hadisə danışım. Bu insan adını çəkməyəcəm. İnsan özü danışır birbaşa. Deyir ki, yoldaşım hamilə qaldı. Adam deyir ki, yoldaşım hamilə qaldı. Subhanallah. Və həkimə getdik. Doğrudan da hamilədir. Və uziyə baxdıq ki, vəziyyət nətərdir. Və nütfəni gördüm mən orada, ana bətində. Orada da Saudiyada da tələbə danışır bunu. Saudiyada da cihazlar çox, yəni, inkişaf eləmiş cihazlardan istifadə edirlər. Çox aydın görsənir o, ana rəhmindəki nöqtə, nütfə. Nütfəni gördük. Və sonra deyir ki, 41-ci gün biz getdik, qəsdən. 41-ci gün, yəni birinci ay qutarma, ikinci ay keçənə getdik. Görəsən nə var, nə yox. Həm də ki, dedi ki, səbəb var da, ehtiyac var. Nəsə. Və gedəndə deyir, gördük ki, subhanlı hədisdə olduğu kimi. O yenə də şeydir, əlaqadır. Yəni, insan forması yoxdur. Baş bilinmir, göz bilinmir, heç nə yoxdur. Əlaqadır, vallahi ləzi lə iləhə illə qayruh, andışır ki, döyünür ürək. Artıq işləyir. 41-ci gün. Halbuki, yəni, forma verilməyib. Yəni, xəşil bir düşbərəyə bənzəyir. Özü bilsə, yəni, hələ bir şəkildə. Subhanallah, bu da ki, Peyğəmbər sallallahu əleyhi və səlləm möcüzəsidir. Ana bəhtindən olan bir məlumatı ona kim xəbər verə bilər? Və lə yünəbbiuke mitlu xəbir. De ki, bundan başqa sənə kim daha xəbər, doğru xəbər verə bilər? Mövzuya qayıdaq, demək bu nədir? Ömrü təqdir. Bir insanın ömürlük, bir insana verilən ömürlük təqdir. Dəlil də ki, həmin bu hədis. Hədis, elhamdülillah, İmam Müslimin hədisi, səhih hədisdir. Hədisin damına qulaq asaq. Thümmə yursəlül məlku fəyunfiqu fihi ruh. Sonra mələk göndərilir. Ona və ona ruh üfürür. Və yu'maru bi arba kəlimət və 4 dənə kəlimə əmr edilir. 4 dənə kəlimə yazılır. Biket bir rizqihi, onun ruhu yazılır. Əcəli yazılır. Əməli yazılır və bədbəxt və yaxud xoşbəxt olması yazılır. Hədis harda gəlib? Müslimdə, səhihdir. Yəni, əhl-i sünnə vəl cəma eytiqad edir ki, bu təqdir var. Yaxşı insan qayıdıb deyə bilər ki, bəs adalət... Ədalət də var. Fəhədəynəhü nəcdeyn. Allah təala deyir ki, sənə iki yol göstərdik. İki yolun ikisinə də hidayət elədik səni. Göstərdik də. Elçiləri sənin üçün göndərdik. Kitabları sənin üçün nazil elədik. Hər şey açıq şəkildə. Sən əllərini heç kim bağlamadı ki, get bunu öyrənmə, qadağandır. Sən cəhənnəm əhlisən. Sən özün istəmədin. Sən istehza elədin dindarlığa qarşı. Sən bəyənmədin dini. Allahın dininə dil uzatdın, sevmədin. Halbuki Allah sənə tam hürriyyət vermişdi. Get, bax gör o kitabda nə var. Onun adı çox məşhurdur. Quran haqqı and içir insan. Heç bir dəfə gəlib o Quranı axtarmır ki, görəsən nədir və orada nə var. Ona maraqlandırmır, istəmir özü. Allah təala əllərini bağlamamışdı ki, sən hidayətə gəlmə. Allah təala istəyir ki, o hidayətə gəlsin. Şərəi istəməklə. Ancaq insan nədir? Özü bu seçimi eləmədi. Buna görə Allah təala hər bir insana hürriyyət verib, seçim verib, ixtiyar verib. İnsan özü bunu istəmir. Yaxşı, ət-təqdir sənəvi, illik təqdir. Və zəlikə fi leylətil qadr. Və bu qədr gecəsində olur. Siz eşitmişsinizdə bəzi firqələr bəraət gecəsi keçirirlər, kandili keçirirlər. Əslində bəraət gecəsi qədr gecəsidir. Ən səhi odur. Bəraət, yəni qədr gecəsində dəftərlər dəyişdirilir. İl ərzindəki olan bütün mələklərin dəftərləri Allah subhanahu taala təslim olunur. Və Allah təala bir il ərzində gələn qədir gecəsində bəraət gecəsi, məsəl qədir gecəsi səhih odur. Gələn qədir gecəsində kim öləcək, kim qalacaq, kim başına nə müsibət gələcək, kim həlak olacaq, kim diri qalacaq, kimə nə olacaq, hamısını təzən onlara təslim eləyir. Allah subhanahu taala bu illik təqdirdir. İl ərzində hesabat gedir. Və zəlikə fi leylətil qadr. Səhih odur ki, bu il qədir gecəsində olur. Haytu yuktabu fiha ma yahduthu fis sanati kulliha min rizqin və hayatin və izzetin və zillin və huwa marwi an ibn Umar və Mücahid və Hasan və Said ibn Jubeyr və Qatada rahimahumullah cəmiyyə. Təfsir İbn Cərir Tabari-də bu məsələyə baxa bilərik. Təqdir-i sənimi haqqında İmam Tabari deməli bunu İbn Umardan, Mücahiddən, Hasan və Said ibn Jubeyr və Qatadadan rivayət edir ki, onlar belə çatdırdılar. Bilirsiniz ki, tabi və sahabələrdir, elhamdülillah. Belə çatdırdılar ki, nədir? Hər qədir gecəsində nədir? Təqdiratlar dəyişir və yazılır. Gələn il onun başına nə gələcək? İl ərzində istər ruzu məsələsi, istər onun həyatda qalması, istər ölməsi, istər onun il ərzində, Allah qorusun, zəlil olması və ya da izzətlənməsi, yuxarı qalxması, hamısı yazılır. Bir də var təqdir yevmi. Gündəli təqdir. Təsəvvürsünüz, Allah subhanahu taala gündəlik təqdir edir. Latifun xabir, subhanallah. Və yedullu aleyhi qavlu ta'ala kulla yevmin huva fi şə'n. Ar-Rahman surəsi də məşhur surədir. Allah taala hər gün təqdir edir. O hər gün bir iş görür subhanahu taala. Kulla yevmin huva fi şə'n. Ona görə ruviyə an-nəbi sallallahu aleyhi və səlləm ennehu qal fi təfsir ayə. Ona görə Allah Resulü sallallahu aleyhi və səlləmdən bu ayətin təfsirində belə bir şey rivayət olmuşdu. Allah təala hər gün nə iş görür?
min şe'nihi en yagfira zemben, onun işlerinden, gündelik gördüğü işlerinden günahları bağışlamak. Ve yefrucu kerben, kiminse musibetinin başından kaldırması ve ondan o belanın aparılması. Ve yerfa'u kavmen, hansısa bir tayfanı yükseldir, yüceldir ve hansısa bir tayfanı da yere sokur. Çünkü ona layık olurlar. وَقَدْ عَلَّقَ الْبُخَارِي مَوْقُوفًا عَلَى أَب۪ي دَرْدَى. Ve İmam Bukhari rahimahullah bu hadisi mevkuf olarak Ebi Darda'ya yani isnad edir. Mevkuf meselesi de ki Musla hadis eliminde aydın meseledir. Mevkuf ve marfu hükümler var ki Musla hadis eliminde yani bunu keçen kardeşler bilir ki bazı hallarda olur ki gedir Ebu Darda'da rivayet kurtarır. Ve bilsen ki Ebu Darda bu sözü diyebilmez. Ancak problem ondadır ki Ebu Darda'dan sonraki ravi gelmir. O Allah Resulü sallallahu aleyhi ve sellem birbaşa özüdü mü yoksa onun arasında yine de kimse var. Mevkuf. Neyse. وَذَكَرَ بَعْدُ الْعُلَمَا اَتَّقْدِيرَ الْبَشَرِي وَهُوَ حِينَ اَخَذَ اللّٰهُ الْمِيثَاقَ مِنَ الْخَلَائِقِ. Bazı ulema, ulemadaki alim sözünün cemidi. El ulema. Aydındır. Ne diller? Diller ki bir tane de takdir var. Beşeriyet takdiri. Subhanallah. Beşeriyet takdiri. O takdir de nedir? Allah Subhanahu ve Teala bütün mahlukattan ehd aldığı gündü. Yakin hutbelerde işitmişsiniz Türk kardeşlerimiz ona balu kala diyorlar. Kalu bela diyorlar. Kalu bela diyorlar. Kalu bela. Aslında o kalu bela değil. Kalu bela. Kalu bela. Yani dediler beli. Onu da Araf suresine götürdüler. Hem bu meseledir. Takdir-i beşeri. Yani Allah Subhanahu ve Taala'nın beşeriyete ettiği bir hesabat. Ve iz akhadha rabbuka min bani adama min zuhurihim zurriyyatahum ve eşhedahum ala enfusihim elestu bi rabbikum qalu bala. Buradan götürülür adına. Araf suresinde Allah Subhanahu ve Taala bile haber verir ki o zaman ki Rabbiniz beni Adem'den yani Adem'in evlatlarından onun belinden yani Adem'in belinden onun zürriyetini çarptı ve onların üzerine şahadet ettirdi. Elestu bi rabbikum, meğer ben sizin Rabbiniz değilim. قالوا بلى, dediler bəli sen bizim Rabbimizsin. Şehidine, şahit olduk. En tequlu yevmel kıyameti inna kunna an hada gafilin. Ne bada kıyamet günü diyersiniz ki biz bu şeyden gafiliydik, haberdaraydık. Haberdar değildik. El-Araf suresi 172. ayet. Ve hada takdir yedkulu fi takdiril am ve la hujjata li ifradihi. Bu takdir ümumi takdirdir, beşeriyet takdiridir. Ve tek insanlara dahildir, ümumi bütün mahlukatın takdiridir. Burada ne baş verip? Allah Subhanahu ve Teala Arafa'da, Arafat deyilen bir yerde, bilinmir hansı Arafa, dünyadaki Arafa yoksa başka bir Arafa'da, Nü'men'de, hadiste gelip başka bir yerde, Arafa'da Nü'men'de, Adem'in belinden nedir? Et götürür. Bunu ki alimler tefsilata giribler. Tabii ki bunların hiçbiri de müeyyin bir şey üzerinde zabit değil. Yani dakik değil. Bazı alimler diler ki Allah Subhanahu Teala olabilsin ki Adem'in belinin içerisinden bütün onun neslini çıkarttı. Olduğu kimi. Yani seni ya Abdullah, seni ya Ahmet olduğu kim çıkarttı. Tam beşer kimi, tam mehluk kimi çıkarttı. Ve onları Arafa'da düzdü. Nü'men'de. Ve sonra onların hamısından ehd aldı. Ki sizi bu şekilde yaratacağım. Ve size bu cisimleri vereceğim. Ve onlar dediler ki bəli, ispat edecek ki sen bizim Rabbimizsin. Allah Teala onlara dedi ki o zaman kıyamet diyelen bir şey de yaratacağım. O gün siz tezden kaydacaksınız Rabbinize. Ne bada inkar edersiniz ve diyersiniz ki biz gafirlerdenik. Bu da Allah Teala'nın adalet noktası. Kamil sıfatı ki Allah Teala hiç kimse zulmedemeyip. Bakma ki İmam Elbani rahmetullah güzel bir söz söylüyor. Düzdür. Bizim hiçbirimiz bunu hiçbir zaman hatırlamıyor ve hatırlamayacak. Ancak bu olup. Çünkü Allah Teala düz danışır. Allah Teala Adem'in belinden bütün zürriyetini çıkardı. Ümumiyet bu ayetin tefsirinde ihtilaf nededir? O doğrudan da bu söylenenler bu birinci görüştü. Şekilde mi çıkardım onu? Yani onları çıkardıp ruhları bedenlere giyindirip ve onları danıştırıp bu birinci görüştü. Diğer görüşe göre Allah Teala onları çağırıp ve danıştırıp keyfiyeti de bilinmir. Ruhlar şeklinde nece? Aydındır. Ancak fakat oldu ki bunu ispat eden delil var bizde. Çok mühkem bir delil, güçlü delil. Allah Subhanahu ve Teala onların hamısının ehd alıp ve onlar danışıblar. Onların danışması onların diri olmasına ve bu ehdden haberdar olmasına dalalet eder. Ve dible kalu bela. Bel ispat edin ki sen bizim Rabbimizsin. Ve Allah Teala onlardan kıyamet günü kim ne eylese özünü danlasın, ehdini alır. Yani demesin ki ben gafillerde olmuşam, ben bunu istememişim. Bu da beşeriyet takdiridir elhamdülillah ki insan demesin ki ben cehennemliyimse Allah Teala beni mecbur edip cehennemli olmağa, Allah Teala senin ehd alıp ve bu ehdi de Allah Teala lütfünden ve rahmetindendir ki sana öz kitabında beyan edip hatırladıp yazılar olsaydı sana ki Allah Teala bunu beyan etmeseydi. Allah Kur'an gönderir ve bu Kur'an'da senin yadva gelmediği bir hadiseni sana hatırlatır. Aydındır ve der ki
Bak olup da bu. O nereye çıkar ki sen ya o kitabı yalanlayırsan, danırsan, ya da ki Allah-u Teala'nı yalan sayırsan, ya da ki ehdi pozursan, neyse, yani günah insan özünde aktarsın, Allah-u Teala hiç kimi mecbur elemeyip, Allah Subhanahu Teala'nın her bir sifati ve fiili kamildir. El mertebetü thalife. Üçüncü mertebe, üçüncü mesele. El meşiyye. Allah-u Teala'nın istemesi, irade etmesi. Yü'minu ehlü sünneti vel cema'a. أن ما يقع في هذا الكون حاصل بمشية الله وإرادته فما شاء الله كان. السنة والجماعة إيمان edir. İtikad edir ki bu kainatta, bu kövünde olan her bir şey Allah Teala'nın istemeyi iledir. Meşiyeti iledir ve iradesi iledir. Hatta irade edip, murad edip, böyle isteyip. فَمَا شَاءَ اللّٰهُ كَانْ Ne ki Allah isteyip o olacak, o olur. وَمَا لَمْ يَشَاءَ لَمْ يَكُنْ Ne ki Allah istemeyip o olmayacak. Bu ehl-i sünnetin ve cemaatin itikadıdır. وَمَشِيَّةُ اللّٰهِ هِيَ الْمُوْجِبَ وَالْمُقْتَضِيَ عَلَى الْحَقِيقَةِ لِكُلِّ مَا يَحْصُلُ Ve Allah subhanehu ve teala'nın meşiyeti, istemesi, muradı baş veren bütün her şeyin tezahürüdür. Yani Allah Teala isteyip ve bile de baş verir. قال ابن القيم رحمه الله وليس في الوجود موجب ومقتض إلا مشيئة الله وحده. İbn Kayyim rahimehullah o da bu itikattadır ki kainatta, dünyada baş veren her bir şey Allah Teala'nın istemeyinden meydana gelip. Temaşaken ne ki Allah isteyip o olup ve ma lem yeşe lem yekun ne ki Allah Teala istemeyip o olmayıp. Şifa el-Alil kitabında İbn-i Kıym'in bu sözden tapabilirsin demeli 43. sayfada. Yaxşı, buna deliller. Neye deliller? Meşi'e, Allah Teala'nın istemesine. Deliller. Kitabullah'tan kavlullah Teala Men yeşe illah yudlilhu ve men yeşe yec'alhu ala sıratın mustakim. Kimi Allah Teala azdırmak istese onu hiçbir zaman düz yola koymazsın. Ve men yeşe yec'alhu ala sıratın mustakim. Ve kimi Allah Teala isteyipse düz yola koymak onu düz yola koyup. Hemşinin meşhur ayet Ve yudlillullahu zalimine ve fe'alullah ma yeşe. Ve Allah Teala zalimleri azdırar ve Allah Teala istediğini edendir. Zalim bunu kazanıp layık olup Allah Teala onu azdırır. Elediği emelin mukabilinde. İbrahim Suresi 37. ayet. Ve kavlullah Teala feyagfiru limen yeşâ ve yuazzibu men yeşâ. Ve Allah Teala istediğine azap verir, istediğini bağışlayır. El-Bakara Suresi 284. ayet. Ve kal limen şâe minkum en yestakîm. Sizden kim düz yol tapmak istese düz yola gelir. Ve mâ teşâvûne illâ en yeşâ Allah. Bilin ki Allah istemeyince siz istemezsiniz. Ve alemlerin Allah talar alemler Rabbi istemeyince siz istemezsiniz. Ve ma teşaûne illa en yeşâ Allah Rabbul alemin. Tekvir suresi 29, 28, 29. ayetler. Sünneden ve kâle nebiyyü sallallahu aleyhi ve sellem inna kulûbe beni âdeme kullaha beyne usbu'eyni min asâbi'ur rahman. Meşhur hadis Allah Resulü sallallahu aleyhi ve sellem hakikaten Adem'in evlatlarının hamısının kalbi Rahmanın iki parmağının arasındadır. Ke kalbi vahidin bir dene kalp kimi. Sanki bir dene insanın kalbi kimi. Bütün kalpler bir dene insanın kalbi kimi. O kadar yani Allah için hasattı onları yani. Hamısını birden yani bakmak Subhanahu Teala. Yusarrifuhu haythu yaşa. İstediği kimi çevirir Subhanahu Teala. Bu hadiste meşhurdu Müslim'de gelen hadiste. Bu hadiste çoklu faydalar var. Faydalardan biri Allah Teala'nın onun özüne ispat elediği sıfatları kabul etmek. Ki Allah Teala'nın iki parmağı arasında nece necür hiç mi ait değil. Onun celalına layık olan bir şekilde iman edirsen ki kitabda ve sünnede geldiği kimi Allah Teala'nın iki parmağı arasında bütün kalpler bir kalp kimidir istediği kimi çevirir Subhanahu Teala. Ve ma ahsana ma qala Şafii rahimehullah. Siz bilirsiniz İmam Şafii rahimehullah İmam Celil aynı zaman divan sahibidir yani manzume sahibidir. Yani öz elmini şiir formasında da qeydiyyata alardı. Bu da bir elme itqan verir. Ümumən şiirin hamısı haram deyil. Bəziləri bu məsələdə xata edirlər. O şiir ki dinə xidmət edir, o halaldır və gözəldir və savabdır. Aydındır? Məsəl üçün Nuniyyətül Qahtani bütün əqidə əhlüsünnənin əqidəsi birdən şeirdə yığılıb. Niyə görə? Daha qastırmasın cəmat. O şeiri təfsir edən, təfsilatına girən, şərhinə girən avtomatik onun əqidəsini bilir. Aydındır? Həmçinin mimiyyə, həmçinin raiyyə, həmçinin daha nələr nələr nələr. Düzdürmü? İmam Şafii rahimehullah o da ki əqidə məsələlərini, bəzi məsələləri inərdi. Şeir formasında yazardı ki, siz ki şeir sabit qalır da, əsrdən əsrə gedir çatır. Görün nə deyib rahimehullah. Kimdir bunu? İmam Şafii. Ma şi'te kana ve illem eşe. Birinci şeiri oxuyacağam ərəbcə. Sonra onu elhamdülillah özüm tərcümə eləmişəm şeir formasında. Şair qardaşlardan çox üzr istəyirəm. Ola bizim şeir ədəbi cəhətdən çox da düzgün yazılmayıb, ancaq mənası budur elhamdülillah. Əsas mənası odur. Məncə şairlərdən və ədiblərdən üzr istəyirəm. Əvvəlcə şeiri qulaq asaq orijinaldan. Ma şi'te kana ve illem eşe.
وَمَا شِئْتُ اِلَّمْ تَشَاءُ لَمْ يَكُنْ خَلَقْتَ الْعِبَادَ لَمَّا قَدْ عَلِمْتَ فَفِي الْعِلْمِ يَجْرِي أَلْفَتَ وَالْمُسِنْ أَلَا ذَا مَنَنْتَ وَهَذَا خَذَلْتَ وَهَذَا أَعَنْتَ وَذَا لَمْ تُعِنْ فَمِنْهُمْ شَقِيٌّ وَمِنْهُمْ سَعِيدٌ وَمِنْهُمْ قَبِيحٌ وَمِنْهُمْ حَسَنٌ İmam Şafii rahmetullahi aleyh diyor ki neyi istemişsen sen o olup istemesem de ben neyi ki istemişem ben olmayacak istemeyince sen bilenden sonra halk ettin kullarını sen elminin çevresinden çıkmaz kırağa ne genç ne koca buna sen minnet ettin diğerini ettin rezil kimseye kömek ettin kimseyi sen ettin terk kimseni bedbeht ettin kimseni de ettin hoşbeht kimseye hoş cemal verdin, kimseni de ettin çirkin. Yani tekriben manası budur ki, yani bu hamısı Allah Subhanahu Teala'nın tekdiratındadır. İnsanın hilgeti de, güzelliği de, çirkinliği de, zekası da, ağlı da, el-aczu vel-keys, geçen derslerde götürdük. Onun yani enerjili olması, tembel olması da. Hemçinin burada faydalardan biri, İmam Şafii fikir verdi, şeyin evvelinde kaderin mertebelerini yığıp. Fikir verdi, ne istemsen sen sor, dedi ki, bilenden sonra halk ettin. Fikir verirsiniz, yani İmam Şafii rahimallah o da yani bu itikad sahibidir. Yani bu ehl-i sünne vel-cemaatın itikadıdır. Tenbihat fil-meşiyye. Meşiyet meselesinde bazı hatırlamalar ve ilanlar. Birinci tembih odur ki اِذَا عُلِمَ اَنَّ مَا شَاءَ اللّٰهُ كَانَ وَوَقَى فَلْيُعْلَمْ اَنَّ مَا لَمْ يَقَى اِنَّمَا كَانَ عَدَمِ وُقُعِهِ لِعَدَمْ مَشِيَتِهِ لَا لِعَدَمِ قُدْرَتِهِ Eğer sen görsen ki bir şey baş vermir, olmur. Allah Teala bunu istemir ve bu Allah Teala bunu etmir, takdir etmir. O demek de ki Allah Teala bunun buna kudreti çatmır. Tembih neden ibaretti? O demektir ki Allah Teala bunu istemeyip. Aydındı. Bu neyi tembih? Delil. وَلَوْ شَاءَ رَبُّكَ لَآمَنَ مَنْ فِي الْأَرْضِ كُلُّهُمْ جَمِيعًا Eğer sen Rabbin isteseydi yer üzerinde herkes ona iman ederdi. Allah Teala kudreti çatır bunu elemeye. Allah istemir. İstir ki onlar özleri Rabbilerini tanısınlar, özleri tapsınlar, özleri iman etsinler, özleri seçim etsinler. Allah Teala istir onları yoklasın. İstemir ki hamısını bir başa mümin yaratsın. Allah Teala meana istir, ayet istir. Allah Teala istir ki kullar ona layık olsunlar yani kul kimi. Subhanahu Teala. Hemçinin وَلَوْ شَاءَ اللّٰهُ لَجَمَعَهُمْ عَلَى الْهُدَى Allah Teala isteseydi onların hamısını hidayet üzerine cem ederdi. En'am suresi 35. ayet. Hemçinin فَاِنْ يَشَئِ اللّٰهُ يَخْتِمْ عَلَى قَلْبِكِ Allah istese onun kalbine mühür vurar. Hemçin burada meşiye, yaşa, in yaşa. Fikir verir, meşiye. Yani Allah Teala'nın istemesi. İkinci tembih. يُرَادِهُ كَلِمَةِ الْمَشِيَّ كَلِمَةُ الْاِرَادَةِ الْكَوْنِيَّ وَبِهَذَا فَلْيُعْلَمُ اَنَّ الْاِرَادَةَ نُوْعَانِ Meşiye sözünün sinonimi de irade sözüdür. Meşiye, irade aynı manaya gelir. Bu da sinonimdir. İstemek, murad etmek, aydındır. Burada da istemek, irade-tül kevniyye. Allah-u Teala'nın kevni iradesi, ezeli iradesi, birinci istemeyi. İlk defa Allah-u Teala böyle isteyip. وَبِهَذَا فَلْيُعْلَمُ اَنَّ الْاِرَادَ نُوْعَانِ Ve böylece bilinir ki irade istemek iki növe bölünür. Birinci növ nedir? El-irade kevniyye. Allah-u Teala'nın kevni iradesi. O irade ki hiçbir zaman değişilmir, hür değil, müstakildir, mecburidir. Güneş mütle doğmalı ve batmalı. Allah-u Teala'nın kevni iradesi. Misal. Aydın değil. Kevni iradesine misal bu dağ filan ülkede filan müddete ki mütlak durmalı sabit şekilde. Ve filan zelzele vulkan vasıtasıyla dağılmalı formasını değişmelidir. Allah-u Teala'nın kevni iradesidir. Mecburidir. Şer'i iradesi de muhtelifti. Buna da misal gelecek. İkinci irade nedir? El-iradetu şer'iyye. Şer'i iradesi. Allah Teala'nın şer'i iradesi. Tefsilata gireyim. Birinci növ neydi? El-iradetil kevniye el-kaderiye. Allah Teala'nın birinci nedir? Misal buna. El-irade kevniye kaderiye. Allah Teala'nın kevni kaderi iradesi istemeyi. Ve hiye leti aradallahu husuluha kevnen ve kaderan ve adileteha. Ve o şeydi ki Allah Teala onun baş vermesini istemişti. Kevni olarak, takdir olarak ve bunun delilleri. Fe'alun lima yurid. O istediğini edendir. Aydındı. El-Buruc suresi 16. ayet. Hemçinin ve izâ aradnâ en nuhlike qaryatan. Eğer biz bir kendi helak etmek istesek istemek söhbet gedir. Aydındı. El-İsra 16. Yani irad istemek, arzu etmek, istemek, murad etmek. İn kana Allahu yurid en yughwiyakum. Hemçinin eğer Allah sizi azdırmak isteseydi. Yani eğer Allah sizi azdırmak isteseydi. İn kana Allah yuridu. Yurid sözü, irad sözü.
Aydındır. Birində ya məşiyyət sözü gəlir, istəmək. Birində də irad sözü gəlir. Bunlar sinonimdir, eyni məna gəlir. Necə ki, bi məşiyyət illəh, bi izn illəh. Allah talan istəməsi ilə, Allah talanın istəməsi ilə. İkisi də hədə sinonimdir. Yəni, bi izn illəh də, məşiyyət illəh də eyni şeydir. Necə ki, qardaş, deyirəm ki, qardaş, sabah gələcəksən. Bir bi izn illəhil vahidil əhəd. Ha, tək olan Allahın izniylə. Obrası qarşı deyim, sən də gələcəksən deyim, inşallah. Eyni sözdür. İkisi də eyni məna gələ sinonimlərdir. Məşiyə, iradə. Aydındır. Bu sözlərin yəni tərcüməsidir. Həmçinin dəlillərdən ikinci qismlədir. Əl-iradətü şəriyyə, ona misala gətirək. Allah Təalanın şəri iradəsi. Allah Təala istəyir bunu. Hər kəs istəyir. Şəri iradəsini Allah Təala hər kəs istəyir. Əbu Cəhil üçün də, Firavun üçün də, İblis üçün də. Ancaq onlar özləri istəmədilər. Kəvni iradəsi Allah Təalanın kəvni qədər iradəsi məcburidir. Allah Təala nəyisi istəyir və onu istəməyin qabağını heç kim keçə bilməyəcək. Şəri iradəsi ki Allah Təala onu hər kəs üçün istəyir. Onlar istəmirlər. Aydın misallar əvvəlcə təfsilatı və hiyə lati aradallahu husuluha şer'an bima'na annahu yujibuha və adillataha. Və o şeylər ki Allah təala şəri olaraq istəmişdir onun baş verməsini. Və buna dəlillər. Vallahu yuridu an yetubu aleykum. Allah təala istəyir ki siz tövbə edəsiniz. Buradakı istəmə irad şəri iradədir. Allah təala istəyir bunu. Siz eləmirsiniz. Aydındır? Altı bu hamısı üçün istəyir. Həmçinin yuridullahu bikumul yusra və la yuridu bikumul usra. Allah təala sizin üçün asanlıq istəyir. Sizin üçün çətinlik istəmir. Aydındır? Hətani iradə ثاني الكونيه والشرعيه تجتمعان وترتفعان وقد تنفرد احداهما عن الاخرى bu iki dənə deməli təqdirat birinci nə idi qardaş el-iradatu kavniyatu qadariyah ikinci nədir el-iradatu şəriyyah bunlar nədir ikisi nədir gah birləşir gah da biri digərini qaldırır misallar fetejtemiani fima waqa min at-ta'at bu iki dən iradə nədə birləşir o şeylərdəki itaat var və tertefiani fima lam yaqa min al-ma'asi və qalxır biri o şeylərdəki asilik olmayınca misalları gələcək səbr edin misal üçün iki dənə təqdirin ikisi də bir nəfərdə cəm olması həm kəvni kədəri qədəri və həm şərəi bizə ki Allah təala istəmişdi kəvni qədəri ilə Abu Bakr Sıddiq Sıddiq olsun cənnət əhli olsun kəvni qədəri istəmişdi bunu və şərəi qədəri ilə də bunu istəmişdi Abu Bakr da bunu istəmişdi İstəmişdi ki o yaxşı olsun salih olsun cənnət əhli olsun və burada Allah təala iki təqdir ikisi də üst üstə düşmüşdü Abu Bakrın nədir qədərində. Bu nə misal aydındır? Bunlar deməli gah birləşir bu qədərlər, gah da ayrılır. İnfarada, yəni ayrılmaq. Məsəl üçün Əbu Cəhlin qədərində bu ayrılmışdı. Allah təala şər'i qədərini istəmişdi ki, Əbu Cəhl cənnətə girsin, iman etsin, hidayətə gəlsin. Ancaq Əbu Cəhl bunu istəməmişdi. Bu şər'i qədərdir. Buna görə Allah təalanın nədir kövni qədərində artıq Allah təala bilirdi ki, o nə istəyəcək. Avtomatik cəhənnəmə gəldi. Aydındır? Sonra qardaşdır ki, o Allah təalanın cəhənnəmə yazdığı necə bunu? Allah təalanın kamil sifətindən deyir, o hər şeyi bilir. Sən Allahı təqsirləndirə bilməsən ki, o hər şeyi bilir. Aydındır? Həmçinin intaradat şəriyyə fil iman Əbi Cəhl. Bu gətirdik misal və irtəfə fi küfr Əbi Bəkr. Həmçinin misal üçün dedi ki, bu nədir qədərlər gah birləşir, gah ayrılır, gah biri qalır, biri qalxır. Misal üçün irtəfə fi küfr Əbi Bəkr. Ha? Kövni misal üçün qədər Əbu Bəkr Sıddıqın misal üçün qədərində, yəni onun kafir olmaması yazılmışdı. Həmçinin şəri qədərdə onun üzərində avtomatik yəni ona əmr olunmuşdur. Bu buna olan misallar. Tənbih. Üçüncü tənbih. Tənbihə nə deyilir Azərbaycanca? Nəzərə çatdırmaq. Diqqətli olun. Yəni yuradu kelimetul meşiye kelimetul ukhra ve hiye el izn el kavniye. Meşiye kelimesi bayla dersin evvelinden tersten burada şey gelir. Meşiye kelimesi izn kelimesiyle evez olunabilir. Eyni sinonimlardır. Misal şu derim ki kardeş zahmet olmasa gelende filan şey getir. Deyir ki bi iznillah. Deyir Allah Teala'nın izniyle. Aydındır. Sonra başka kardeşe derim ki kardeş sen de yaddan çıkartmada sende olan emaneti. O da diyor ki bi meşiyetillah. Allah Teala'nın istemesiyle. Bunlar sinonimlardır. Eyni mana gelir. Aydındır. Bunu da istifade edemiyor onlar. Eyni şekilde de bunların ünvanında, dersin ünvanında da bunlar istifade edilmiyorlar. El-qadarul kovniyyetul izniyye. Necə ki, meşiyye sözü yetmirdi orada. Meşiyye, irade. İradetul kovniyye. İrade sözünü, izn sözünü istifade edilmiyorlar. Caizdir. Aydındır. El-qadarul kovniyyetul, el-iradetul kovniyyetul qadariyye. Ha? El-izniyyetul kovniyyetul qadariyye. Şeyh Salih bunu getirir mesela de. Hafizahullah. Delil de nedir? وَمَا هُمْ بِضَارِّينَ بِهِ مِنْ أَحَدٍ إِلَّا بِإِذْنِ اللّٰهِ Şüphesiz ki şeytanlar Allah'ın izni olmadan size ziyan dokundurabilmezler. El-Baqara suresi 102. ayet. Məşhur sehirə qarşı olan ayəti bilirsiniz də və təbəunətəşşeytin ayətində Allah təala qeyd edir ki, onların ziyan toxunması və hücum eləməsi, şeytanların hücum eləməsi Allah təalanın izni ilə olur. Allah təala yazıbsa,
kapı atlamacık açıktı. Onlar bilmirler. Ve hücum edirler, görürler ki alınır. Allah Teala yazıbsa, misal üçün, onlar ne edirler? İnsana hücum edirler ve insanda taun xəstəliyini əmələ gətirirlər. Xərçəng xəstəliyini əmələ gətirirlər. Bu xəstəliklər ki, qıraqdan gəlmir, insanın içindən gəlir. Və yaxud da ki, insanı dəli edirlər, ruh xəstəliklər. Yəni, Allah Teala kövünün izində vardır ki, bu insana bunlar hücum eləyə biləcəklər. Həmçə Allah Teala kövünün izində yoxdur ki, bu insana bunlar nəsə eləyə bilərlər. Onlar nədir? Bunların məhrum olurlar. Burada bir dənə sizə fayda verim, dərsi tamamlanmamışdan qabaq. Siz bilirsiniz ki, biz dərsləri bölmüşük, düzdürmü? Dərsləri bölmüşük. 6 dərsdən ibarət olacaq bu qədər mövzusu. Hər dəfə çox qısa eləyəcəm ki, inşallah dərsi qulağınızı faydalana biləsiniz və çox mürəkkəb olmasın üzərinizə. Taun xəstəliyi haqqında, taun məşhur o xəstəliyi haqqında ki, o Şamda olmuşdu və Ömər bin Xattabın dövründə bilirsiniz ki, o şəhərə girilmədi. Necə taun haqqında hədislər var ki, hansı şəhərdə varsa ora girilməsin, orada olanlar da çıxmasın və s. Mədinəyə daxil olmaz taun haqqında, Mədinənin fəziləti haqqında taun Mədinəyə daxil olmaz. Taun elə bir xəstəlikdir ki, o xəstəlik cinlər vasitəsilə olur. Buna da dəlil açıq şəkildə hədis var. Allah Rasulü s.a.v. belə də deyir, o cinlərin insanlara etdiyi hücumdur. Taun cinlərin insanlara etdiyi hücumdur, aydındır. Buna görə qiyamət günü nədir? Taundan həlak olmuş müsəlmanlar deyəcəklər ki, ey Rəbbimiz, biz də cihadda şəhid olanlarla birik, şikayət edəcəklər. Şəhidlər də deyəcək ki, ey Rəbbimiz, onlar da bizim kimi şəhid olublar. Allah təala mələklər deyəcək ki, ey mələklər, taundan həlak olanların yaralarına baxın. Əgər onların yaraları cihaddakı olanların yaralarına oxşuyursa, o zaman onlar onlardandır. Yəni şəhidlər dərəcəsindədir və onların savablarını qazanır. Onlarla bərabər o səviyyədə cənnətə girlər. Və mələklər gələcəklər, görəcəklər ki, subhanallah, taun xəstəliyinə tutmuş insanların yaraları, cihadda tikə-tikə doğranmış insanların yaraları nə eynidir. Həmçinin hədisdə Allah Rəsulu izah edir ki, o yaralar, o qorxulu xəstəlik, mən onun foto şəkillərini görmüşəm, bizdə orada Mədinədə, universitetdə onun foto şəkillərini göstərdilər. Qorxunc xəstəlikdir. İnsan şişir, partlamaya düşür və yəni darmadağın olur da, çox qorxunc bir şeydir təsəvvürlər. Cinlər insanın içindən başdan eynir, bir tayfə, bir gövmə, bir millətə hücum edir. Müharibə olunur cinlər insan arasında. Həmin Allah qorusun taun tutmuş ölkə, cinlər həmin insanları, həmin tayfənin içinə, insanların içinə hücum edir və onları tikə-tikə doğrayırlar və insanlar başlayır damarlar cırılmağa, ət başlayır şişməyə, insan başlayır əməl başlayır şişib partlamağa. Çox qorxunç bir şeydir. Buna görə hədisdə gəlib ki, Allah Rəsulü s.a.v. elə də izahət verir ki, onlar cinləri insanlara etdiyi hücumdur. Və həmçinin hədisdə gəlib ki, mələklər deyəcəklər ki, Rəbbilərinə, ey Rəbbimiz, onların yaraları, şəhid olanların yaraları kimidir? Eynidir. Altal deyəcək, o zaman onlardandır. Aydındır. Bu da mövzumuzla nə əlaqəsi vardır? Bu ayətin yəni izahatında. Və mə hum bidarrinə bihi min əhədin illə biznillah. Allah Təalanın izni olmadan şeytanlar nədir? Heç kimə ziyan toxundura bilməzlər. Allah Təalanın izni. Burada izin, kəvni, qədəri və s. mövzunu burada yarımçıq buraxıram.